Əvvəl onu deyim ki, Biden'in Ukrayna səfərindən qabaq Zelenski'nin Avropa ölkələrinə səfəri oldu. Bunu yaddan çıxartma. Bu Biden'in Ukrayna gəlməsi nə qədər mühüm siyasi bir məna daşıyırsa və yaxud da nə qədər ciddi bir mesajdırsa Rusiya, Zelenski'nin Ukraynada, Fransada və digər Avropa ölkələrində yüksək səviyyədə qarşılanması eyni mesajı daşıyırdı. Yəni, faktiki olaraq Zelenski bundan qabaq da Amerika'ya getmişdi, bilirsiniz. Eləcə də Avropa ölkələrinə səfər oldu. O səfərdə Avropadan çox ciddi dəstək əldə elədi. Bugün isə Amerika Birləşmiş Ştatlarının prezidentinin Ukrayna gəlməsi bir mənalı şəkildə Ukraynanı Rusiyaya yem etməyəcəkləri ilə bağlı bir mesaj verdi. Ki, biz heç cürə Ukraynanın Rusiya tərəfindən məğlub olmasına imkan verməyəcək. Təbii ki, Rusiyanın özünün də məğlub olması, açığı deyim ki, çox ciddi problemlər yarada bilər. Burada yeganə məsələ status quo-ya qayıtmaqdır. Status quo-nu bərpa eləməkdir. Rusiya Kırım'da daxil olmanın Ukrayna bütün ərazilərindən çıxmalıdır. Ukrayna öz ərazisində Rusiyanı təhdid edən hərbi qüvvələri çıxarmalıdır. Ukrayna, Ukraynada yaşayan Ruslarla bağlı siyasətini dəyişməlidir. Onlara qarşı da, əgər mən bilməyəm, hər hansı bir ayrı seçili siyasət var, o siyasətə imtina etməlidir. Hətta lazım gələrsə, onlara öz daxilində hansısa bir mədəni muxtariyyət verməlidir. Ancaq mədəni siyasi yox, mədəni muxtariyyət verməlidir. Bununla da Rusiya-Ukrayna arasında müharibə başa çatmalıdır. Bu müharibə davam elədikcə, burada Rusiya dövlət də çökür. Burada Ukraynada məhv olur. Burada Avropanın özündə dünya iqtisadiyyatında bayaq dedim ki, çox ciddi iqtisadi böhran davam edir. Və bizim kimi hətta bu məsələdə kənarda qalan xalqlar da bundan öz nəsibini alır. Ona görə də mən belə hesab edirəm ki, bütün dünyanın ilk növbədə Rusiya və Ukraynanın maraqları tələb edir ki, Ukraynanın Rusiya arasında bu müharibə dayansın, status quo bərpa edilsin. Beynəlxalq hüquqa uyğun olan Rusiya öz sərhədlərinə çəkilsin, beynəlxalq hüquqa uyğun olaraq Ukrayna Rusiyanın haqlı tərəflərini beynəlxalq hüquq çərçivəsində nəzərə alsın. Sərdar bəy, görünən odur ki, bu elə ilk gündən də bu bəlli idi ki, bu yalnız bu cürə bu müharibə dayanacaq. Amma indi nə o tərəf dayanır, nə bu tərəf? İndi dayanmırsa, bu demək, məsələn, bu vaxt dedim, Rusiya 140 min nəfər adam itirib, bu davam eləyəcək. Eləcə də iqtisadiyyatı çövməkdədir. İndi əvvəlcə yadınıza gəlib, biraz o Rusiyanın ehtiyatlarından istifadə edirlər. Bir-iki gün cəmaat deyirdi ki, bu blokadanın heç Rusiya ziyanı yoxdur. İndi Rusiyada cəmaat qeyri-adi dərəcədə iqtisadi çətinliklər içərisindədir. Qeyri-adi dərəcədə cəmaat gələcəyə ümidsiz baxır. Rusiyanın sağlam qüvvələri ölkəni tərk edib gedib. Milyonlarla gənc, hansı ki Rusiya iqtisadiyyatını dirçəldə bilər, Rusiyanın ictimai siyasi həyatında onlar bilirsiniz də yaradıcı, məsuldar qüvvələr hesab olunur. Onlar Rusiyanı tərk ediblər. Və Rusiyada onların ölkəyə qayıtmamasına bağlı sərt qanunlar qəbul edib. Bu vəziyyətdə Rusiya dövləti çökür. Yəni, ağlı başında olan o, hətta o velikorus şovinist ruslar varsa da, onlar da düşünməlidir ki, bu siyasət bunları məhvə aparır. Necə ki, Hitler vaxtı ilə Almaniyanı məhvə apardı, parçalanmasına gəlir çıxadı. Rusiyanın taleyi heç bir şeylə fərqlənməyəcək Almaniyanın. Çünki Almaniyada əvvəlcə dünyanın yarısını tutmuşdu. Sonra nə oldu? Dünya birləşdi, Hitleri apardılar, o tutdular yerində. Özünü öldürdü Hitler, Almaniya parçalandı. Dünyaya nə qədər reparasiya tətbiq elədilər, millətlərinə pul verdi. 50 ildə Alman xalqı parçalanmış şəkildə yaşamağa məcbur oldu. İndi də bu müharibə Rusiya tərəfindən bir tərəfli qaydada hətta status quo-ya qayıtmaq şərti ilə dayandırılmayacaqsa, Hitlerin aqibəti ilə Putinin aqibəti ilə heç bir fərq olmayacaq. Yəni deyirsiniz ki, sonda Putin də bezib öz intihar eləyəcək. İntihar eləməsi üçün elə bir şey özü ağır xəstədir. Amma Rusiyanın rəhbərliyində sağlam insanlar yığışıb, Putini hakimiyyətdən səhhətinə görə uzaqlaşdırmalıdırlar. Putinin apardığı siyasətin o xüsusi əməliyyatıdır. Yanlış olduğunu etiraf eləməlidirlər. Ukrayna xalqından üzr istəməlidirlər. Qoşunlarını geri çəkməlidirlər. Beynəlxalq hüquqa uyğun şəkildə təcili dünya dövlətlərinin əlaqələrini qurmalıdırlar. Təcrübədən öz iqtisadiyyatlarını inkişaf elətdirməlidirlər. Özlərinin daxili problemlərini həll etməyə başlamalıdırlar. Rusiyanın özünə gəlməsi yəqin ki, hələ uzun illər. Günah Rusiyanın özündədir. Kim Rusiya deyirdi ki, sən beynəlxalq hüququ poz. İndi də Azərbaycanı, məsələn, bəyanat verirlər ki, biz Cənubi Qafqaz Respublikalarını heç vaxt müstəqil qoymayacaq. Sən kimsən? Sən necə ola bilər ki, beynəlxalq hüquq, suveren bərabərlik hüququnu pozursan? Məsələn, deyək ki, Cənubi Qafqaz Respublikalarından kimsə Avropa dövlətlərinin yaxınlaşarsa, o dövlət kimi məhv olacaq. Niyə? Niyə?
Sən kimsən ki, mən istəyirəm Türkiyədən Fransa'dan qardaş olan. Bax, Ermənistan Fransa'nın istəyi yaxın olsun. Məsəl üçün elə. Sən kimsən ki, buna müdaxilə edirsən. Fransa ilə bacı olmaq olur. Qardaş. İndi onu erməni bacı olur, biz yev qardaş ola bilər. Yəni, nə deməzdirəm? Misal çəkirəm da. Yəni, sənin nə ixtiyarın var ki, məsələn, Azərbaycan bugün İngiltərəyə çox sıx əlaqələri var. Sabah hansısa bir siyasi əlaqə qura bilər. Sən kimsən ki, Azərbaycana hədə qorxu gəlsən, barmaq silkələyirsən? Yəni Rusiya bugün bu müharibədə uduzmağına baxmayaraq öz xalqına və dünyaya böyük bir ikilərlə başa gələn bir siyasət aparmağa baxmayaraq yenə də Orta Asiya respublikalarına hədə qorxu gəlir, yenə də Qafqaz xalqlarına hədə qorxu gəlir, yeni müstəqil dövlətlərin müstəqil siyasət aparması qarşısında ən ciddi bir əngəl kimi durur. Adımdan soruşasan kimsən, bu hüququ hardan əldə edibsən? Hələ sən bu xalqların qarşısında imperiya dövrə, sonra da elədiyin cinayətlərə cavabdır və bak, günah bizdədir. Mən dəfə hələ Sovet hökuməti dağılmamışdım, mən indi o azadlığa məhkumluqda bu barədə yazmışdım ki, Rusiya Azərbaycan xalqına qarşı törətdiyi cinayətlərə görə cavab vermək. O nədir? Deportasiya. Gürcüstandan 100 minlərlə azərbaycanlını köçürdülər. Ermənistandan 3 dəfə azərbaycanlıları köçürdülər. Represiya. 100 minlərlə azərbaycanı öldürdülər. Heç bir günahı olmayan. Azərbaycan mədəniyyətini, dinini, tarixini məhv elədilər. Təbii sərfətlərimizi talladılar. Bütün bunlara görə Rusiya cavab verməlidir. Çünki Rus imperiyasının varisi, SSR-in varisi də Putindir. Putin Rusiyası Azərbaycana qarşı Rus dövləri elə də təkcə bizə qarşı yox, Gürcüstana qarşı, Ermənistana qarşı, Orta Asiya respublikalarına qarşı apardığı cinayətə görə cavab verməlidir ki, sən mənim nəyə görə milyonlarla vətəndaşımı öldürübsən, sən nəyə görə 1918-ci ildə Bakıda qırğın törədibsən, hansı haqqına, bu cinayətdir bu, bu cinayətə görə Rusiya dövləti cavab verməlidir. Amma biz bunları məhkəməyə verməyib, bunlar da biraz da şinlikilər gəlirlər üstümüzə, hədə qorxu gəlirlər. Görə bu böyükdür deyən, özündən kiçik bir dövlət gördüsə, bunun bu gün məhv etmə hüququ var. Eləyə qalsın, Çin də sənə məhv eləməlidir. Amerika da sənə məhv eləyir, düz eləyir. Yəni bu cürə köhnə təfəkkürlə. Baxın, Avropada, Zahir bəy, 80 min əhalisi olan dövlətdə var. Fransa, Almanya ki, böyük dövlətlərin bərabər hüquqludur. Liechtenstein var, Andorra var, cəmsə 80 min, hərəsinin 80 min, 70 min əhalisi var. Amma baxın görə ölkələr necə çiçəklənir, necə inşa edir. Çünki niyə? Heç bir qonşuluğundakı böyük dövlət o balaca dövlətlərə hər hansı bir təhdid yaratmır. Azər bu Rusiyanın ətrafında olan bütün dövlətlər hamısı dilənci kökündə, hamısında korrupsiya, hamısında Rusiyanın burada keçmiş məmurları, xalqı çapırlar, talayırlar. Sovet dönəmindəki kimi, Rus imperiyasındakı kimi bu xalqları imkan vermirlər inşa eləsin, çiçəklənsin, dövlətləri möhkəmlənsin, özlərinə bir doğru yol tapsınlar. Eyni zamanda da hamısı da Rusiyanın təhdidi altında. Bayaq da dediyiniz ki. Əlbəttə. Və bu yaxınlarda bəyanat verir ki, biz Cənubi Qafqaz respublikalarını Rusiyanın nəzarətindən çıxmağa imkan verməyəcəyik. Qardaşım, beynəlxalq hüquq var. Sən kimsən ki, məni nəzarət aldın? Nəyə görə? Mən sənin nəzarətin altındayam. Amma bunu izləyə görürəm. Sən kim, mən kim? Dilimiz ayrı, mədəniyyətimiz ayrı. Zorla bizi saxlayıbsan və saxladığın dövrdə bir neçə dəfə Çar Rusiyası vaxtında, bir neçə dəfə Sovet Rusiyası vaxtında üsyan eləmişik, gücümü çatmayıb, səni məhv eləyə bilməmişik. Allah elələr ki, axıda öz başına daşı saldı, parçalandı, dağıldı. Biz müstəqil elə eləmişik. Sən kimsən ki, imkan vermirsən biz öz müstəqillik yolumuzu gedək? Sən nəyə görə biz quyruğunda sürünməliyik? O boyda dünyanın ərazisi, o boyda faydalı qazında dünyanın ən geridə qalmış mağlub xalqı Rusiyadır, Rus xalqıdır.